بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. رب زدنا علما وفهما وألحقنا بالصالحين، وآخر دعوانا أن الحمد لله رب العالمين. Uca Rəbbimizə, Xaliqimizə, bizləri xəlq eləyən Rəbbimizə sonsuz həmd sənalar olsun. Sonuncu elçisi Hazreti Muhammed Mustafa aleyhissalatu vesselam onun üzərinə, əhl-i beytinə, paş, təmiz əhl-i beytinə, cümlə əshabının üzərinə və eyni zamanda sizlərin, əziz qardaşlar, üzərinizə Allahın salamı, rəhməti və bərəkəti olsun. Bu ay çox əlamətdar bir aydır. Hicri qəməri təqvimi ilə, tarixi ilə bizlər Rəbiül-Əvvəl ayındayıq. Rəbiül-Əvvəl ayı nə ilə əlamətdar bir aydır? Bu ayda Allah Rasulü aleyhissalatu vesselam dünyanı şərəfləndirmişdir. Dünyaya gəlməmişdir. Dünyanı şərəfləndirmişdir öz gəlişi ilə. Bu da Hicri qəməri təqvimlə Rəbiül-Əvvəl ayının 12-sinə rast gəlmişdir. Milladi təqvim ilə isə aprel ayının 20-sidir. Yəni 571-ci ildə Məkkə şəhərində aprel ayının 20-si və bizim təqvimlə Hicri qəməri təqvimlə Rəbiül-Əvvəl ayının 12-si bazar ertəsi sabah erkəndən Allahın Rəsulu, sonuncu Peyğəmbər, Peyğəmbərlərin xatəmi, rəhmətən lil aləmin, aləmlərə rəhmət olaraq göndərilən o müqəddəs Peyğəmbər, Hazreti Muhammed Mustafa aleyhissalatu vesselam dünyanı şərəfləndirmişdir. Uşaqlığı, gəncliyi tarixlərdə, tarix kitablarında göstərilir. Qardaşlar, 4 yaşına qədər süd anasına verilmiş, Həlimə adında süd anası Səd qəbiləsindən ona baxmışdır süd anası Həlimə. 4 yaşından 6 yaşına qədər babası, anası Əminənin himayəsində qalmışdır. Anası Əminə, Aminə deyirlər. O, Peyğəmbər Əfəndimizin 6 yaşında dünyasını dəyişmişdir. Dünyaya gələrkən atası dünyaya gəlmişdir. Zaten atası yox idi. Ana bətində ikən 7 aylığında atası dünyasını dəyişibdir, Abdullah. 6 yaşında isə bir tək ona himayə edən baxan anası Əminə, o da dünyasını dəyişmişdir. Yəni, Allahın Rəsulullahın elçisi qardaşlar yetim olaraq böyümüşdür. Atadan və anadan yetim olaraq böyümüşdür. Sonra babası Abdülmüttəlibin himayəsinə verilir. Götürülür və babası 8 yaşına qədər ona baxır. Və atası dünyasını dəyişəndə Əbu Talib, əmisi Əbu Talib, Həzrət Əlinin atası, əmisi Əbu Talib Peyğəmbər Əfəndimizi öz himayəsində almışdır. Və 8 yaşından ta 50 yaşına qədər Peyğəmbər Əfəndimiz əmisinin himayəsində böyümüşdür, eyni zamanda yaşamışdır Məkkədə. Necə 50 yaşına qədər? Əslində 25 yaşına qədər əmisi ilə bərabər yaşasa da 25 yaşından sonra Xədicə adlı qadınla anamızla evləndiyinə görə artıq oradan ayrılmış və özü müstəqil yaşamağa başlamışdır Xədicə anamızla. Amma 40 yaşında ona peyğəmbərlik gəldikdən sonra isə Məkkəlilər ona toxuna bilməsinlər, ona bir zərər vurmasınlar deyə əmisi Məkkədə nüfus sahibi olan əmisi Əbu Talib yenə də Peyğəmbər Əfəndimizi 50 yaşına, 51-52 yaşına qədər Peyğəmbər Əfəndimizi öz himayəsi sağlamışdır ki, digər qəbilələr ona hər hansı bir zərər toxundura bilməsinlər, qardaşlar.
Və 40 yaşında Peyğəmbər Efendimizə peyğəmbərlik verilmişdir. Hira mağarasında, Nur dağında uca Allah tərəfindən Cəbrail mələk göndərilmiş və ona peyğəmbərlik bəxş olmuşdur. Bizim peyğəmbərimiz Hz. Muhammed Mustafa Aleyhissalatu Vesselam digər peyğəmbərlərdən üstün qılınmışdır. Üstün yaradılmışdır və ona bir çox üstünlüklər Allah tərəfindən verilmişdir. Məqam-ı Mahmud Peyğəmbər Efendimizə verilmişdir. Şəfaət məqamı Peyğəmbər Efendimizə verilmişdir. Bütün ümmətlərin qiyamət günündə Adəm Əleyhisselama getməsi, Nuh Əleyhisselama getməsi, İsa Əleyhisselama getməsi, Musa Əleyhisselama getməsi, şəfaət istəməsi sonunda hamısı bir-birinin üzərinə göndərirlər və an sonda Peyğəmbər Efendimizin üzərinə üstünə gəlmələri və Peyğəmbər Efendimizə o verilən şəfaət məqamı vasitəsilə o ümmətə dua etmişdir. Şəfaət edəcəkdir, dua edəcəkdir, uca Allah onların günahlarını bağışlayacaqdır. Sonuncu Peyğəmbər yaratmışdır uca Allah onu. Sonuncu Peyğəmbər Allah yaratmışdır. Ona bir çox möcüzələr vermişdir. Quran möcüzəsi verilmişdir. Qiyamətə qədər davam edəcək bir möcüzədir. Digər peyğəmbərlərin möcüzələri öz sağlıqlarında bitirdi. Dünyasının dəyişməsi də peyğəmbərin onun möcüzəsi də bitirdi. Yoxdur artıq möcüzəsi. İsa peyğəmbərin, Musa əleyhissalamın, ancaq bizim peyğəmbərimiz Muhammed Mustafa əleyhissalatu vesselamın möcüzəsi Quran möcüzəsi qiyamətə qədər davam etməkdədir. Onun gətirdiyi şəriət, digər peyğəmbərlərin şəriətləri onlar dünyadan köçəndən sonra insanlar tərəfindən dəyişdirildi, təhrif olundu. Həm kitabları, həm şəriətləri qalmadı. Ancaq bizim Peyğəmbərimiz Hz. Muhammed Mustafa Aleyhisselatü Vesselamın həm şəriəti gətirdiyi şəriət, həm gətirdiyi kitab, Quran kitabı qiyamətə qədər davam edəcək bir şəriət və qiyamətə qədər davam edəcək bir kitabdır, əziz qardaşlar. Bundan əlavə, bizim Peyğəmbərimizə uca Allah bir çox məqamlar vermişdir. Bir çox üstünlüklər vermişdir. Quran-ı Kərimdə Həbibim adlandırılmışdır. Yəni, çox sevdiyim birisi. Ondan sonra miraz kimi bir möcüzə, miraz kimi bir lütfü, bir fəziləti heç bir insana bəxş etməmişdir uca Allah, ancaq bizim Peyğəmbərimizə bəxş eləmişdir. Heç bir Peyğəmbərdə belə bir şey olmamışdır. Sağlığında Peyğəmbər Efendimiz miraca yüksəlmiş, uca Allahın dərgahına getmiş, onunla görüşmüş, cənnəti, cəhənnəmi seyr etmişdir. Hansı Peyğəmbərlə verilir bu şey? Heç bir Peyğəmbərə verilmək bizim Peyğəmbərimizdən savayı. Heç bir Peyğəmbərə. Gecə ilə saniyələr içində bunlar gerçəkləşmişdir. Məkkədən Qüdsə gəlmiş, Kəbədən, Haram-ı Şərifdən Qüdsə gəlmiş Məqsid-i Əqsaya, oradan da mələkut aləminə, səmaya yüksəlmiş, orada Rəbbimizlə görüşmüşdür. Heç bir mələyin də belə gedə bilmədiyi, Cəbrail mələyin qorxaraq, çəkinərək gedə bilmədiyi Sidratul Müntəha deyilən, yəni qəlblərin, ürəklərin durduğu bir yer, son intihası, müntəhası deyilən bir yer, ora Allah Rəsulü Aleyhisselatü Vesselam tək getmişdir. Başqa heç bir peyğəmbərə belə bir lütf, belə bir fəzilət bəxş olunmamışdır sağlığında. Bununla əlavə, gəlin inşallah sizinlə bərabər görək, uca Allah bizim peyğəmbərimizə başqa hansı səciyyəvi əlamətlər vermişdir. Birincisi odur, o bütün insanların ən üstünüdür. Allah-u Teala'nın ona verdiyi bu xüsusiyyəti bir hədis şərifdə ifadə etdikdən sonra Peyğəmbər Efendimiz buyurmuşdur ki, mən bütün insanların seyyidiyəm, əfəndisiyəm, üstünüyəm, ancaq bununla mən fəxr etmirəm. Uca Allah məni Yusuf Əleyhisselamın da gözəl yaratmışdır. Ancaq mən bununla fəxr etmirəm, demişdir Peyğəmbərimiz Aleyhisselatü Vesselam. Buna əlavə Allah-u Teala onun gəlib, keçmiş olmadığı halda bütün günahların bağışladığını, bir xatasını, zəlləsini də bağışladığını bildirmişdir. Fətih surəsində Allah-u Teala bunu bildirmişdir. Peyğəmbər Efendimizin keçmiş də etdiyi xataları, nöqsanları və gələcəkdə ola bilərsə mühtəməl zəllə kimi xata, hər hansı bir olarsa gəl zəllə deyilir peyğəmbərlərin bəzən
ədəb dışı bəzən olur. Allah Taala onu onları Quranda və kitabında tədib eləyir. Belə olursa onu da bir Allah Taala'nın keçəcəyini bildirmişdir. Axirət günü Livaül Həmd bayrağı onun əlində olacaqdır. Adəm əleyhissalam da başda olmaqla bütün yaxşı insanlar bu bayrağın altında toplaşacaqlar. Rasulullah əleyhissalatu vesselam bu üstünlüyü ilə də övünüb itiqad etmədiyini söyləmişdir. Qiyamət gündə şəfaət etmə şərəfi ilk dəfə ona veriləcəkdir. Bu dəhşətli gündə digər peyğəmbərlər nəfsim, nəfsim deyərək, yəni özüm, özüm deyərək öz dərdlərini çəkəndə o rəhmət peyğəmbəri şəfaətini diləyən bütün insanlara əl uzadacaqdır. Əziz peyğəmbərimiz Əleyhissalatu vesselam öz ümmətini özündən üstün tutmuşdur. Belə ki, digər peyğəmbərlər qəbul ediləcək dualarını dünyada içən edərək qarşılığını almışlar. Amma Allahın Rəsulu Peyğəmbərimiz sallallahu aleyhi və səlləm qəbul ediləcək duasını ümməti üçün axirət gününə saxlamışdır. Aləmlər Rəbbi, Uca Allah onun həyatına ləəmruq, yəni sənin həyatına and olsun deyərək and içmişdir. Bu da onun həyatının Allah nəzdində və müsəlmanlar nəzdində onun həyatının nə qədər dəyərli olduğunu göstərməkdədir. Allah-u Teala digər peyğəmbərlərə xitab edərkən, Yə Musa, Yə İsa, Yə İbrahim, Yə Nuh deyə səslənmişdir. Ancaq bizim peyğəmbərimizə adı ilə səslənməmişdir heç bir zaman. Yə Eyyühən Nəbiyyü, Ey elçi, ey xəbər gətirən nəbi, ya eyyuhər rəsul, ey elçi, ey seçilmiş insan. Heç bir zaman ya Muhammed xitabına rast gəlməzdir Quran-ı Kərimdə. Amma ya Musa var, ya İsa var, ya Nuh var, ya İbrahim, ya Adəm. Amma ya Muhammed xitabına rast gəlməzsiniz, qardaşlar. Ona görə sahabələr belə, öz uşaqları belə Peyğəmbər Əfəndimizə Ya Rasulullah, öz xanımları belə Ya Rasulullah deyiblər. Heç kimsə bir tək çöldən gələn bədəvi ərəblər bir neçə dəfə olubdur. Onu da Allah-u Teala Quran-ı Kerimdə Hücurat Suresində onları xəbərdar edibdir. Peyğəmbəri öz içinizdən birini çağırdığınız kimi çağırmayın. Ey Muhammed, ey Muhammed olmaz. Yahudlar belə deyiblər. Münafiqlər belə deyiblər. Müşriklər belə deyiblər. Ancaq Uca Allah biz müsəlmanlara da o zamanki sahabəyə də xəbərdar edib ki, adı ilə çağırmayacaqsınız. Ey Peyğəmbər, ey Rasul. Bayaq söylədim, bütün peyğəmbərlərin möcüzələri qardaşlar özlərinin dünyasının dəyişməsi ilə, vəfatı ilə bitmişdir. Ancaq bizim peyğəmbərimizin möcüzəsi qiyamətə qədər davam edəcəkdir. Bu da gətirdiyi şəriət və gətirdiyi kitab Quran-ı Kərim. Ən böyük möcüzəsi Peyğəmbərimizin Quran-ı Kərimdir. Bir hərfi belə, bir nöqtəsini belə heç kimin dəyişməyə iqtidarı, ixtiyarı, gücü ola bilməz. Uca Allah onu qorumaqdadır. O hələ Peyğəmbər olmamışdan da əvvəl daşlar ona salam vermiş. Söykənərkən xütbə oxuduğu bir kötüyük, xurma kötüyük həsrətindən ahuzar edib inləmişdir. Digər peyğəmbərlərdə bu cür xüsusiyyətlər məlum olmamışdır. Yəni daşlar, ağaclar, xurma kötüyük, bir dəvə, bir çınqıl daşı Peyğəmbər Əfəndimizin peyğəmbərliyini sübut eləmişdir, təsdiq eləmişdir. Bu hekayəni yəni ki, bilirsiniz, çox sizlərə onu biz çatdırmışıq. Allah Rəsulü Aleyhisselatü Vesselam əvvəllər xütbə söyləyərkən insanlara bir xurma kötüyünə söykənərdi. Balaca bir kötük. Ona söykənib insanlara xütbə verərdi öndə. Amma bir qadın, əlindən iş gələn bir qadın Peyğəmbər Əfəndimiz üçün 3 dənə pilləkənli bir minbər düzəldir. 3 basamaqlı pilləkənli bir minbər düzəldir. İnsanlar təbii ki, ağız məhsiddə balaca. Yəni, bunun böyük olmasının məqsəd, yəni biz ora çıxırıq ki, hər kəs bizi görsün.
Və Allah Rasulü aleyhissalatü vəsəlam o cümə günü o ilk dəfə olaraq çıxıb oradan xutbə verir. Və o xutbə verərkən bir anda görürlər ki, ağlamaq səsi gəlir. Həcə sakit olaraq xutbədə bir anda görürlər ki, ağlamaq inildəmək səsi, inilti səsi gəlir. Və baxırlar ki, bu səs xurma kötüyündən gəlir. Və Allah Rasulü aleyhissalatü vəsəlam orada inir, gəlir onu əlini vurur, sığallayır və onu sakitləşdirir. Toxunması ilə Peyğəmbər Əfəndimizin xurma kötü sakitləşir. Yəni, bu bir xurma kötü, qardaşlar. Ağladı həsrətindən, Peyğəmbərimizin həsrətindən bir xurma kötü ağladı. Biz nə zaman ağlamışıq? Nə zaman ağlaya bilirik? Nə zaman gözümüzdən yaş gələ bilir? Peyğəmbərimiz düşünüb onun çəkdiyi çilələri, əziyyətləri, o işkəncələri, o ac qaldığı günləri, o qorxu içində mağarada gözlədiyi günləri, qorxu içində həftə, iki həftə yol getdiyi günləri Məkkədən Mədinəyə, qumun içində, istinin altında, günün altında, ac və susuz, ümməti ümmətin deyib ağladığı gecələr, ayaqları işlənə qədər namaz qıldığı gecələr, bizlərə dua etdiyi gecələr, bunları biz xatırlayıb, nə zaman ağlaya bilirik, nə zaman gözümüzdən yaş gələ bilir? Bir dəvə Allah Rəsulunu tanıyır. Bu gün insan ağıllı, kəmallı, məntiqli, dərrakəli, oxumuş, hətta savadlı insanlar onu tanıya bilmirlər. Bir dəvə tanımışdır, bir kötüyü tanımışdır, bir daş tanımışdır, bir ağac tanımışdır, bir qaya parçası tanımışdır, bir hörümçək tor qurmuşdu onu qorumaq üçün, bir hörümçək, təsəvvürlə qardaşlar, bir hörümçək Allah Rəsulunu tanımışdır. Bir göyərçin tanımışdı, o da yuva qurmuşdu. Biz nə zaman tanıyacaq? Bu insanlıq nə zaman tanıyacaq? Deməli, fərq oradadır. İnsanla digər məhlukun fərqi nədir? Tanımaqdadır. Mərifətullah, Allahı tanımaq və mərifətur rəsul və rəsulu tanımaq. Onlara itaət. Nə boyda imkanlı olursan olur. Nə boyda pulun, imkanın, vəzifən, elmin, nə boyda olur olsun, əgər Allahı və onun Peyğəmbərini tanımırsansa, sən cahilsən. Sən o kötüdən də aşağı səviyyədəsən. O dəvədən də aşağı səviyyədədir o insan. Çünki uca Allah buyurur. Onlar heyvanların yediyi kimi yeyərlər. O Allaha inanmayanlar. Və onlar heyvanlar kimi dirlər. İnkar edənlər, tanımayanlar, sonra Allah Teala buyurur, əksinə, onlardan daha aşağıdırlar. Təsəvvür edirsinizmi? Heyvanlar kimidirlər? Kəl-ənam! Heyvanlar kimidirlər? Sonra arxasına buyurur, bəlhum ədəl. Yox, yox, əksinə, onlardan da aşağı səhv edirlər. Niyə? Çünki dəvə tanımışdı. Niyə dəvənin haqqına giririk? Dəvə Allah Rəsulunu tanımışdı. Digər heyvanlar gecə gündüz zikirlərini edirlər, təsbihatını edirlər. Biz elə bilir ki, xoruz öz başlamıyor, o səhərlər xoruz banlayır. Onun vaxtıdır, onun zikrinin vaxtıdır, onun təsbihinin vaxtıdır banlayır. Amma biz yatırıq, insanlar yatır. Loğman əleyhissalam öz oğlunun əsiyyətində onu demişdi, ey oğlum çalış, Allahın bir xoruzu Allah qatında səndən üstün olmasın. Allahın bir xoruzu. Sən kəsib yeyirsən onu. Ata necə ola bilərdi? Bala, o xoruz qalxıb öz zamanında, öz vaxtında zikrin edir. Əgər edirsə, sən o vaxtı yatırsansa, o vaxtı Allahı zikr etmirsənsə, deməli, o səndən daha üstündür. Görürsünüzmü? Bəlhum ədəl, Allah Əzzə və Cəllə buyuruyor Quranda, heyvanlardan daha aşağı ola bilər insan. Amma yaxşı olduğu zaman salih əməllərdən, yaxşı əməllərdən, xeyirli əməllərdən mələyi belə keçə bilir. Yəni, mələyi belə keçə bilərsən, öz əməllərinlə, Allahın sənə bəxş etdiyi fəzli ilə, amma Allah qorusun, inanmayanlar, inkar edənlər, inkarcılar heyvandan daha aşağı səviyyəyə inə bilirlər. Bu da yenə başqa bir surədə, Tin surəsində uca Allah bizə göstərmişdir. لَقَدْ خَلَقْنَا الْإِنْسَانَ fi ahsani taqvim thumma radadnahu asfala safilin.
Biz insanı ən gözəl biçimdə yaratdıq. Elə bir insan yoxdur ki, Allah Teala onu yaramaz deyə bir şəkildə yaratsın. İşə yaramayan şəkildə yaratsın. İman etməyən şəkildə yaratsın. Elə bir insan yoxdur. Biz insanı ən gözəl biçimdə yaratdıq. Ən gözəl şəkildə yaratdıq. Ancaq daha sonradan öz əməlləri ilə insan əsfələ safiliyinə indi. Aşağılarının da aşağısına indi. Öz hərəkətləri ilə. Bu gün baxın cəmiyyətlərə. Bu gün elə cəmiyyətlər var ki, elə əxlaqsız hərəkətlə edirlər ki, onu heç bir heyvan eləməz. Heç bir heyvan onu eləməz. Amma insan bunu edir. Görürsünüzmü? Əsfələ safiliyinir. Bəlhum ədəl olur. Yəni, heyvanın daha aşağı səviyyədir. Öz nəfsinin uzbatından şeytana uyması və nəfsinə uyması. Əlac nə idi? Allahı və onun Peyğəmbərin tanıması idi. Tanımadığı zaman azacaq. Tanımasa, gedəcək. Aşağıdan aşağısına düşəcək. Amma tanısa, ən fəzilətli insan olacaq. Onu istəmir. Xeyirli, fəzilətli, əməli salih, Allah nəzdində, Allah qatında və insanların qatında, insanların gözündə xeyirli bir insan olmağı istəmir, amma o əsfəri safirli insan tərcih edir öz nəfsi uzbatından. Yəni, dedik, daşlar, ağızlar, torpaqlar, torpaq, Peyğəmbər sallallahu əleyhi və səlləm tanıdı, heyvanlar tanıdı, bitkilər tanıdı, ancaq maalesef bugün, hətta bugün elmin, texnikanın, təhsilin, savadın, yəni elmin inkişaf etdiyi bu dövrdə insanlar maalesef tanımaqdan aciz qalıblar. Bir neçə dəfə Peyğəmbər Əfəndimizin, əziz qardaşlar, yəni sonradan gələnləri xatırladaq, biz Allah Rəsulunun səciyyəvi əlamətlərindən danışırıq ki, hansı ki o digər peyğəmbərlərdə bu şey olmamışdır və yaxud da olmuşdur müvəqqəti bir şəkildə. Ancaq Peyğəmbər Əfəndimiz Əleyhissalatu Vəssalamda bu günə davam edən möcüzələri vardır və səciyyəvi əlamətləri daha çoxdur digər peyğəmbərlərdən. Bir neçə dəfə barmaqlarından sular fışqırmışdır. Baxmayaraq ki, Hz. Musa da əsasını vuranda qayadan sular fışqırmışdır. Şübhəsiz bu da böyük bir möcüzədir. Amma suyun qayadan fışqırması təbii olduğu halda barmaqlardan fışqırması heç də təbii bir şeyə bənzəmir. Allah Rəsulun barmaqlar arasında səfərdən gələndə, bir döyüşdən, bir səfərdən gələndə dayandıqları yerdə su olmur. Heyvanların özlərini içməyə, dəstəmaza, yumağa, yemək, çay hazırlamağa, su içməyə imkan olmur suları və Allah Uca Allahın möcüzəsidir ki, Allah Rəsulü Aleyhisselatü Vesselamın barmaqları arasından sular axmağa başlayır. Möcüzəvi şəkildə. Və orada kim vardırsa, heyvanlar, insanlar, hamısı olsundan istifadə edir. Hətta sahabə rəvayət edir ki, hətta götürdüyü ehtiyat olunla saxlamağa yolda da istifadə edilməyə. Amma bitməmişdi. Hələ də barmaqlarının suları axırdı. Evet, Peyğəmbərdir. Allah Teala peyğəmbərlərin hər birinə ümmətinin gözəl əməlləri və yaxşıqları qədərincə savab verəcəkdir. Onun ümmətinin sayı digər ümmətlərə nisbətdə dəvədə qulaq belə olmadığı halda cənnətin yarısını ümmət Muhammed dolduracaqdır. Yəni biz digər ümmətlərə nəzərən biz azıq. Bizim ümmətimiz Muhammed ümməti bizdən öncə yaşamış peyğəmbərlər və ümmətlər onların sayına görə biz çox azıq. Çünki biz axır zamanda gəlmişik. Ona baxmayaraq cənnətin çox hissəsini buyurur ki, bu da deyilir ki, cənnətin çox hissəsini Muhammed Aleyhisselatü Vesselamın ümmət dolduracaq. Ən xeyirli ümmət olduğu Allah Teala tərəfindən bildirilən və əhli cənnətin yarısını təşkil edən bu insanların namaz, zəkat, cihad, bağışlamaq, zikr etmək kimi hər cür yaxşılıqlarının savabından bir o qədər də Allah Resulü Aleyhisselatü Vesselam'a gedib çatacaqdır. Peyğəmbərlərin hər biri öz qövmünə göndərildiyi halda o sultanlar sultanı bütün insanlara və cinlərə peyğəmbər göndərilmişdir. Və eləcə ayədə buyurulur, biz səni aləmlərə rəhmət olaraq göndərdik, ey nəbi. وَمَا أَسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Bu rəhmətdən hər kəs payını alıb, qardaşlar. Bu dünyada kim Allah Rəsulunun yolunu gedərsə, izni gedərsə, gerçəkdən mənimsəyərsə, qəbul edərsə, hər kəs o rəhmətdən öz payını alır. Heyvan da o rəhmətdən payını alırdı. Quşlar da, ev quşları da, evdəki heyvanlarımız da, baxdığımız heyvanlar da, bitkilər də, təbiət də, insanlar, qadınlar, qızlar,
Bunlar hamısı yetimlər, yoxsullar, miskinlər, aclar, hamısı o rəhmətdən öz payını alıb, qardaşlarım. Çünki elə bir peyğəmbərdir ki, rəhmətlə gələn bir peyğəmbər idi. Elə bir şəriət, elə bir düstur qoydu ki, uca Allah onun əli ilə, o düstur bu gün də davam edir. Qiyamətə qədər də hər bir, deyək ki, əzlənin, hər bir məzlumun, hər bir zəifin orada haqqı vardır. Buyurur, sizdən birisi bir ağac əkərsə, sizdən birisi bir ağac əkərsə, o ağac gələcəkdə böyər və üzərində çoxlu meyvəsi olarsa, o meyvədən quşlar da yesə sədəqədir. Bu nə deməkdir? Bu deməkdir ki, ağac əkmək həm bizim sağlamımız üçün gözəldir, həm təbiət üçün gözəldir, ekologiya üçün gözəldir və o quşların belə yeməsi də, onu da düşünür Peyğəmbər Əleyhissalatu Vesselam. Deyir ki, bu əksində bizi təşviq eləyir. O quşların yediyi sədəqədir. Ona qədər keçmişdə ağsaqqallar, onu bilən insanlar ağacın üstündən bugünkü meyvənin hamısını üçün toplamırlardı. Bugün bir dənə qoymuruq qalmağa. Hətta gəlib yiyəndə belə fəhdəncədən vuruq, tirdən vuruq, öldürürük quşları. Sədəqə istəmir yaxı. Sədəqə nə ehtiyacdır? Bizim qarnımız doyursun. Sədəqə nədir? Amma keçmişdə insanlar bunu düşünürlərdi. Öz ağızlarının üstündə olan meyvələrdən saxlayırlar ki, quşları da yesinlər. Bəs onlar nə yesinlər? O quş tutsa bilir, quşsun, gesin, adansa yesin. Eləmi? Sən də ver, sən də ağacından yesin və sədəqə olsun sənin üçün. Yəni, quşun belə, göydə uçan quşun belə o rəhmətdən görürsünüz, pay alır. Qadınlar, qızlar əşya kimi satılırdı, əşya kimi. Qumluq torpaqlara bastırılırdı qız uşaqları. Ataları tərəfindən. Hamısı o rəhmətdən payını aldı, qardaşlar. Allah Rasulü Aleyhisselatü Vəsiram buyurdu. Kimin iki qız uşağı, iki qız uşağı və ya üç qız uşağı deyir, böyüdər, dünyaya gələr, onu saxlayar, böyüdər, əxlaqlı, ədəbli, həyalı bir şəkildə ər evinə yola salar və yaxud da böyüdərsə, Allah tələmən cənnəti verəcəkdir, qarantiyə. Bu nə demək idi? O demək idi ki, qızlar onları qoruyun, onları öldürməyin uşaqkən. Onlar ana bəxtin, o vaxt uşaq kimi öldürürlərdi, uşaq doğulur, dünyaya gəlirdi, elə vasitələr yox idi doğrasınlar. O vaxt elə öldürürlərdi. 2 yaşında, 1 yaşında, yaş yarımında torpağa gömürlərdi. Amma indi ananın qarnında doğuruyorlar. Fərqi var mı? Nə fərqi var? O da canlı, bu da canlı. Bu dünyaya gəlməsə öldürülür, o dünyaya gəlmədən öldürülür. Gedək baxaq, görək, oğlanızı saxlayaq, qızısa doğuruyaq. Çatmayacaq pulumuz, ruzumuz, çatmayacaq evdə pul yox, para yox, dolanışıq yox. Bəs sən necə yeyirsən? Sən nə yeyirsən? Sənə kim qismət eləyir? Kim verir sənə? Və bunu Allah Rəsulü Vəsələm onun qarşısını aldı. Və hətta bir sahabə danışır ki, belə etdim, belə etdim, belə etdim. Peyğəmbər Əfəndimiz ağlayır, ağlayır. O üç qız uşağın bastığını danışır bir sahabə. Təkrar deyir ki, bir də danış. Bir də danış, söylür qardaşlar. Dinləyir, axıqda yenə ağlayır Peyğəmbərimiz. Deyir, bir də danış. Təkrar bir də danışdırır axıra qədər başdan, necə uşağını torpağa bastırdı, qız uşağını və yenə ağlayır və sonra dönür sahabəsi deyir, bilirsiniz o niyə danışdırdım, görün İslam sizə nə bu da şərəf verdi. Sizi İslam haradan gətirdi, haraya gətirdi. Siz nə yediniz əvvəl, indi nə oldunuz? Öz uşaqlarınızı, qızlarınızı əlinizdən torpağa bastıran bir insan idi siz. Heyvandan, vəhşi heyvandan daha betir olmuşdur siz. Amma İslam gəldi, sizə bu şərəfi bəxş elədi. Onun qədrini bilin deyə sizə bunu anlatdıram tez-tez. Və Quran-ı Kərimdə uca Allah buyurur və izə məvudəti suilət bi eyyi zənbin qutilət. Bu bastırılan qızdan soruşulacaq qiyamət günündə sən hansı günaha görə öldürülmüşdün? Sən nə günahın var idi? Və o tanımayanlar, Peyğəmbər Əfəndimizi tanımayanlar, o rəhmətdən, mərhəmətdən hiss almayanlar mərhəmətsiz insanlardır. Bugün də kim uşaqların körpülər doğruyu sana bəxtində, bugün kim əli gəlirsə bunu etməyə, bugün kim uşaqların başına bomba yağdırırsa, bugün kim uşaqları qanına qaltan edirsə, o mərhəmətdən, o rəhmətdən payını almayanlardır. Allah islah eləsin. Allah mərhəmət duyğusu versin. Allah hamımızın qəlbimizdə mərhəmət duyğusu versin və
qəlbimizdə mərhəməti daha da genişləndirsin. Və bu mərhəmət sadəcə özümüzə, ailəmizə aid deyil. Bütün məhlukata qarşı olan mərhəmət duyğusu olmalıdır. Onu Allah Rəsulü bizə xəbər vermişdir, əziz qardaşlar. Uca Allah bizləri Allah Rəsulunun bu şərəfli, bu şanlı, bu gözəl, müqəddəs yolundan, bu saf, dürüst yolundan ayırmasın. Bizlər son nəfəsə qədər bu yoldan getməyə nəsib eləsin. Bütün dünyaya biz Peyğəmbərimizi çatdırmalıyıq. Bütün dünyaya Peyğəmbərimizi təbliğ eləməliyik. Bütün dünyaya, insanlarımıza, yaxınlarımıza, qohumlarımıza, ailəmizə, uşaqlarımıza və bu dünyanın xilası. Biz də çox insandan xilas olmuşdu, uşaqların başlarından xilas oldular Peyğəmbəri tanımaqla. Bütün dünyaya gəlir Peyğəmbəri tanıyarsa, onlar xilas olacaq. Bütün dünyanın bu zaman xilas olacaq. Allah bu günü bizə göstərsin, o günü bizə göstərsin. Velhamdülillahi Rabbil aləmin. İnşallah əzan dinləyək.